Vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar, ekran qarşısında bizi izləyən dəyərli izləyicilərimiz. Bugün dəyərli qonaqlarla qarşınıza gəlmişik, maraqlı söhbətlərimiz olacaq, gündəmdə olan nəğmələrdən danışacağıq və zamanında məhz məşhurlaşmaq üçün nə qədər böyük əziyyət və çətinliklərdən keçmək lazım idi. Bu haqda söhbətlərimiz olacaq. Bir sözlə çox maraqlı bir veriş sizi gözləyir. Mən isə qonaqları dəvət etmək istəyirəm. Zeynəb Həsən, Zeynəb, xoş gəlmisiniz. Hoş geldiniz. Zeynep Esen'im. Teşekkür ederim. Sen mahnın artık hafizemde o kadar kalıp ki. Ve sana burada demiştim ki mahnına maşallah, kit olacak. Maşallah siz dediniz, ha oldu. Gördün mü? Ben sana dedim mahnının içinden kim dedim ki. Hatta mahnının ikinci sesi olacak dedilerini bana ait açacak sonra. İkinci sesin ha ifa eləmişim. O klipin davamı da elə bir. Klipin davamı da ha biraz. Mahnında bir garibe bir bağımlılık var. Yani ben burada işitende sana dedim. Ben sana tebrik ederim. Mahnın kitidir. Ben neye göre sana ona göre de başka mahnı ifa eləmedim hemen gün verilişte. İnanılmaz gözəl idi. Və mən istərdim ki, bu mahnı repertuarında belə mahnılar çox olsun. Çünki sən bunu bacarırsansa əgər, obrislər lazımdır. Çünki sən özün özünü dolandıran bir insansa, nə mənada? Sən bir köməyin yox, dəstəyin yox. Özün özün üçün mahnı yazırsan, bir sözcədə nəğməni yazdırmağı da bilirik. Neçə saata nə qədər pul gedir, hansı adi yəni, bir... Bütün hər birisini özüm eləyirim. Hamısını özün eləyirsən və aydın məsələdir ki, bunun gəliri də olmalıdır. Heç kimə möhtac deyilsən, özün öz ayaqlarının üzərində həyatda dayanmışsan. Ümumiyyətlə, mən zəhməti ilə bir yerlərə gələn xanımlara çox böyük dəyər verirəm və onlara bambaşqa bir dəstəyim olur həmişə. Və sənin o mahnın alındı, dedim ki, Zeynəb, bu artıq tut bunu. Alındısa demək alındı. Biz vaxtı danışacaq əzim. İnşallah. Hazırda. Mən istəyirəm ki, sənlə bərabər onu təqdim edək, o gələn gözəl insana. Nədən? Nədən bizim? Bir zamanlar, bir vaxtlar, indi sən məndən yaşca balacasan, mənim dönəmimdə, o hər indi də elədir. Milyonlarla tamaşaçılar, fərəşkarları var idi və xüsusən də xanımlar. Hə, maşallah. Bəli, bu aydın məsələdir. Mən uşaq idim, hə. Sən uşaq idin, bəli. Amma bilmirəm, sir nədədir? Nədir də bu sir? Qəti dəyişmir də, dəyişmir bu insan. Nə görünüş olaraq, nə xasiyyət olaraq, özünün silsilə nəğmələri var, öz üslubu var və o... Biz zamanda ki, deyirəmi, tanımaq çox çətin idi də, biz bilirik tüm bunlara, dövlət televiziyası falan, o dönəmdə məşhurlaşmaq, bir anda, bir gündə onlar məşhurlaşdılar, Aynur Dadaşova da orada var idi, bəli, bir məqam oldu da və bugünə dək gündəmdə qalmaq, yəni bu gözəl bir hissi, sənə də bunu arzulayıram. İnşallah, inşallah olsun. Biz dəvət edək. Dəvət edək. Sən necə dəvət edərdin, nə deyərdin, təqdim edərsin? Mən istəyərdim ki, həmən o bəylə, o şəxslə biz çox yaxşı dostuq, dostluğumuz var və biz səhnə arxasında da söhbət elədik ki, insan illərlə tanıdığı insanla bir yerdə verilişə çıxmaq başqa bir şeydir. Amma tam rahat olduğun, səmimiyyətin var o insanla, yaxşısan, rahatsan və pozitiv bir enerji alırsan, elə bir insanla verilişə çıxmağın daha önəmi var məncə. Və mən deyərdim ki, mənim pozitiv enerji aldığım, uşaqlıqdan mahnılarını dinlədiyim, özünün fanatı olduğum, amma sonralardan zaman keçdi, bir səhnəni bölüşdüyüm, çox dəyərli sənətçimiz, sənətkarımız, mən təqdim edeyim, yoxsa siz? İzzət, bağırım gəlir nəğməsi ilə.
geldiniz. Gelin bir salamlayın tamaşaçılarınızı. Sizi de hoş gördük. Uzun zamanda görmürüm sizi. Çoktan da görüşmürük. Siz necəsiniz? Mən bu suala cavab vermək istəmirəm. Yəni, hamımız bilirsənim hadisəni, məlum hadisə və Azərbaycan musiqisi böyük bir itki yaşadı və ümumiyyətlə neçə gündə belədir, baxın, yəni, kibərsiz neçə gündə artıq arda Allah rəhmət eləsin, Gülbahar Şükürlüyə, elə Gülbahar xanıma aid bir veriliş hazırlayırıq. İnşallah, yəni inanmağım gəlmir. Çünki Gülbahar xanım da elə bir sənətkarı idi ki... Xanım qarman ifaçılarının arasında, yəni kişi qarman ifaçıları çoxdur da, maşallah, bugün toylarda. Amma xanım qarman ifaçılarının arasında barmaq hesabı deyərdik də bir, heç 5 gəlib olmur da, yəni saysaq... Heç 5 nəfər deyə bilmirik. 3-4 adamın adını çəkirik. Onlardan da biri Gülbahar Şükürlü idi. Allah rəhmət eləsin ona. Allah gəni rəhmət eləsin. Biz qınırlar, valla verilişlər yerindədir deyə biz dəvət alırıq. Qabağcadan danışılmış verilişlər var, gəlirik. Hansısa bir tədbir olur, gedirik. Görsən, bəzən insanlar belə şeylər yazırlar. Amma valla biz işimiz budur, işimizi aparırıq. Yəni, mütəmadi olaraq hər gün nələrsə baş verirsə və bunların səbəbi gəlib ölümlə nəticələnirsə, yəni bizim ancaq o qalır ki, bizdəki Allah rəhmət eləsin, Allah qəni rəhmət eləsin, Allah gedənlərə, qalanlara can sağlığı. İzzət, bir məsələ var da, bizim bu haqda danışa bilərik. Siz daha çox danışa bilərsiniz. Hamı bu həyata gəlir və bir gün bu həyatdan köçəcək. Bəli, təbii ki. Amma biz indi elə bir sənətkarlardan danışırıq ki, məsələn, səhər açılandan yenə də istəyirəm, məsələn, gecə yatmamışam, neçə gündür bu vəziyyətdir, hamımız eyni duyğuları paylaşırıq tamaşaçılarla, hamımız eyni vəziyyətdəyik. Mən nə qədər danışsaq, sözlər acizdir yaşadığımız hadisələrin qarşısında. Və mənim bir xasiyyətim var, mən böyük bir şok keçirəndə, danışmaq istəmirəm, mən susuram, heç məni tanıyan insanlar bunu bilirlər, mən böyük bir məyusluq və böyük bir şok geçirəndə, sakit otururam, inan mən danışmıram, susuram, ya susub çox uzağa gedə bilərəm, mən susuram, bu verilişdə aparıcı olaraq danışmalıyam, zamanında min sözü əvəz edə biləcək hamımız işlər görə bilərik. Hamı bir-birinin qiymətini bilməlidir. Sağlıqda. Bilirsən, bu çox önəmlidir də, yəni çox önəmlidir. Biz o qədər gözəl xalqıq, o qədər gözəl milləti. Dünyanın harasına gedəriksə, çox müəyyən məqamlar xoşumuza gələr, bəyənə bilərik. Amma bizim xalqın o mehribanlığı, ürək yanğısı hiss edir ki, o yuva oxdur həmin o insanlarla. Necə gözəl xalqıq, düz deyək, biz bu xalqın nümayəndələriyik. Təbii ki, mən də bu xalqın nümayəndəsiyəm. Mən də artıq Allah izin versə, Allah icazə versə, Allah istəsə, yəni 1-2-3 ildən sonra 50 yaşımız olur artıq, yəni 50 yaşa çatırıq. Yəni təbii ki, hər şey Allahın əlindədir. Allah yazı harada yazıb, odur. Amma bir şey var da, çox əfsuslar olsun ki, çox əfsus. İstəyir bana məndən incisinlər, istəyir məndən küsünlər, istəyir məni qınağa götürsünlər, istəyir nə istəyirlər yazsınlar. Biz biri-birimizin qədrini bilmirik. Öləndən sonra bilirik. Hamıya bunu şamil etməyək. Yox, çoxluqdur da. Hamıya bunu şamil etməyək. Televizyalardan söhbət getmir ha burada. Bəli. Televizyalar təbii ki, məsəl üçün, bizə böyük dəyər verirlər, çağırırlar, elirlər. Amma müəyyən, indi bilən bilir də mən nəyi demək istəyirəm. Sən də gözəl bilirsən, mən hara vurğalıyıram. Mən çox gözəl bilirəm. Konkret olaraq mən hara toxunuram. Dünən bu haqda bunu adı Qafarzadə də balaca danışdı, onu da manşət edib qoydular. Amma insanın sözündə həqiqətlər var. Bilirsən, bugünləri mən də o şey sözləri deyirəm. Çalışaq, gəlin, o şairlər bizim Cabir Novruzun gözəyik, sağlığında qiymət verək, sağlığında dəyərini bilək. O da boş yerə deyilmi ki, bu sözlər. Gör, neçə il bundan qabaq yazılmış şeirlərdir də bunlar. Sağlığında gəlin, biz bir-birimizin qədrini bilək, dəyər verək. İnsan dünyasını dəyişəndən sonra mən 2 gündür Aygün bəylərin elə videoları çıxır qarşıma, elə şeyləri görürəm ki, biz bunlar bu vaxta canım.
Niye paylaşılmırdı? Bəs nəyə baxırsan bunlar yox idi? Tamaşaçılara çox dərin təşəkkürümü bildirirəm. Hörmətli tamaşaçılar, bu ilədək mən çalışdığım, hər dəfə verilişlərdə bunu deyirəm. Nələr isə öncədən hiss edirəm, ona görə deyirəm, bunu da bilin. Mən deyirəm ki, bu günə də gefirdə olmağımın yeganə səbəbkarları mənim tamaşaçılarımdır. Heç bir zaman mən həkimlik diplomumu bir kənara qoyub, Azərbaycan Dövlət Tibb Universitetini bitirmişəm mən. Həkim stomatologam. Mən gəlməzdim bu işi, bu işi aşırı sevmişəm. Fədakarcasına, siz bilirsiniz ki, mən işdə saatlarca işləmişəm və bilirsən, çox istəmişəm ki, siz bizi bəyənəsiniz, siz bəyənəsiniz. Sizin zövqünüzü oxşamaq istəmişəm. Başqa yox, ancaq sizin zövqünüz. Və hər dəfə Aygün bəyləri efirə dəvət edənə mən qürurlanırdım, sevinirdim, fərəhsi keçirirdim ki, siz bizi alqışlayacaqsınız. Axı onun yanında, sənətkarların yanında, yaxşının yanında biz yaxşı görünürük axı. Biz yaxşının yanında yaxşı görünürük və bizim bir xalq olaraq mədəniyyətimizlə bağlı, dövlətimizlə bağlı yaxşıdan, çox-çox yaxşıdan ibarətik. Həmişə o yaxşılarımızı göstərək, çox göstərək. Onlarla, baxın, bir dəfə Elmira Rəhimova, mən bunu efirdə demək istəmirdim, bugün deyəcəm. Dəyərli sənətkar Elmira xanım, sizə Allah taladan can sağlığı diləyirəm. Böyük arzum oydu ki, efirə gəlsin. Bunu hər kəs bilir ki, mən necə istəyirdim ki, o efirə gəlsin. Hacı Nuranla bir gün efirə gəldi. Dəyərli həmkarım Hacı Nurana təşəkkürümü bildirirəm. Efirdə bir neçə məqam olmuşdu. Həmin o efirdə bir neçə məqam olmuşdu. Deməyəcəm nələr olmuşdu. Çünki müqayisəsi sizi mənim qədər mənə yandırdı o. Çünki sizə də təsir edəcək. Həmin o veriliş haqqında bütün bloklarda nə vardırsa hamısını xəbər eləmişdilər. Amma Elmira Rəhimova kimi sənətkarın efirə gəlişini mən bir xəbərdə görmədim. Təəssüf edirəm. Bu, mən də bu işin arxasındayım, çünki media olaraq, televiziya işçisi olaraq hər zaman deyirəm ki, gərək Aygünü daha çox dəvət edərdim. Hərçənd ki, tamaşaçılar ötən gün, ondan əvvəlki gün ancaq videolar göndərilə və deyirək ki, Nayna xanım, biz baxırıq, biz bilmirdik bu qədər ifalar var, nəcə, çox dələ və bir şey söyləyim, bu həftənin Bazar günü nanəli verilişi Aygün bəylərin təbii ki, hamısı o 45 dəqiqəyə sığışmaz. Sən ümumiyyətlə, mən bir şey deyim, Aygün bəylərin nanəli ifalarını təqdim edəcək, biləsin, bunu bir daha anons edin və cümə axşamı günü də burada olacaq yarıcılı gecəsi. İnşallah, ümumiyyətlə, sən həmişə elə bir insansan ki, buradayam, deyəndə mən sənə tərifləmirəm, mən suyunu çürəm, səndən deyəcək, hər valla, biz bir-birini 30 ilə yaxındır tanıyırıq artıq, yəni ki, illər var bizim tanışdığımızda, münasibətimizdə, həmişə şükürlər olsun ki, aramızdan... Flora Kərimovanı buradan dəyərli sənətkarımız, Allah sizə can sağlığı versin, nanəli verilişimin başladığı gündən itibarən sizin o yuxarı başda oturduğunuz o veriliş tarixi verilişlərdir. Allah sizə can sağlığı versin. Flora xanım heç zaman məni kimsə tərifləyəndə bilirdi ki, mən montajlı yeri kəsəcəm. Mənə deyirdi, qızım, qayçılama oranı. Qayçılama, sən niyə qayçılırsan? Ona görə sənə dedim, hə? Tərif deyilə, valla olan şeydir. Tərif başqa şey. Tərif çıxıb yalandan kimisə tərifləyəm. Bu fakt göz qabağında sən radiodan belə əziyyət çəkə-çəkə həmişə gəlməsən damla-damla bir var. Kimsə hazır, nazir gəlib oturur. Bir də var ki, cırmaq-cırmaq gəlib. Mən hamısını gözəl bilirəm. Çünki hamısı mənim gözümün qabağında olub. Hamısı mənim gözümün qabağından keçib. Ona görə də deyirəm ki, mən şükürlər olsun ki, biz bir-birini gözəl tanıyırıq. Və sənə bir arzum var. Həmişə də onu deyirəm sənə firərə gələndə. Neçə ildir sənət? 33 ildir. 33 ildir. İnşallah hər bir sənətçinin eşitmək istədiyi, öz sənəti ilə bağlı almaq istədikləri o mükafatlar var. Bəli, inşallah. Hər şey sağlıqda olmalıdır. İnşallah, izlər. Küstürmək, sənətçi, biz sənət adamları qəlbi kövrək olur. Mən, bəli, onları yaşadan yalnız və yalnız diqqətdir. Mənə şəhə deyilir ki, nanəli verilişində o qədər 12 sənətkar olurdu da, bilirsiniz, 6 duet olurdu, 12 sənətkar otururdu orada. Biz onların ayrı-ayrılığı da hər birinin nazı ilə oynamışıq. Çünki onların nazı ilə oynamaq lazımdır. Sən bilirsən də o şəhətlə. Onların, bəli, onların nazı ilə oynamaq lazımdır. Oraya da sənətkarlar gəlib ki, həqiqətən orada neçə saat orada oturubsa, sənə sayəndə olub. Onlar o qədər gözəl insanlardır. Alim Qasımovundan tutmuş belə Flora Kərimov. Yəni, çünki sən elə bir insansan ki, sən onların damarını, onların incəlikləri və xırdalıqlar var. O, əgər insana nəsib olmur, Allah o sənə bəxş edib. Sən onu bilirsən, onu necə tutmaq lazım ki, sən o insanı neçə saat orada otuzdura biləsən. Və ona görə də nəyə də sözü gətirirdim? Sənət aləmində sənətkarların yalnız bir şey ehtiyacı var. Diqqət, diqqət, diqqət.
Bu mahnını mən tanıyıram, bilirəm və çox sevirəm bu mahnını, amma sözlərini başqa cür eşitdim. Kim yazı mahnını? Başqa İran mahnısıdır bu. Bu fars mahnısıdır, bəli. Hə, bu fars bəli, bir dənə eşitdim mahnını və mənim ən sevdiyim mahnı. Bu mahnıya görə də o həmin sənətçini 100 dəfə efirə dəvət etmişəm. Aşıqım, amma deyə bilmirəm aşıqım, onsuz yaşaya bilmirəm Allahım, niyə bu qədər sevirəm. Sözləri tamam başqadır, amma eyni mahnıdır. Hə, musiqi çünki fars musiqisidir. Bu bəy də musiqini farslardan götürür. Nə demə eyni sözlərini oxumamısınız? Yox, mən sonradan yazdım. Musiqi olaraq hələ çox gözəldir. Səndəki sözlər də çox dəyərlidir. Həmən də Elçin Məhrəmov yazıb. Həmçək, aram-aramın sözlərin yazan eyni. Yenə də nə qədər istedadlı bir insandır və eyni dalğanı tutub da bunu davam edib. Çox istedadlıdır, maşallah. Təbrik edirəm. Yəni, həqiqətən də bu sözlər də dəyərli. Sadəcə, mahnını işitmişəm və bilsən, bəlkə bir yüz dəfə... Hə, musiqi eynidir, yox, fars musiqisidir. Biraz səs ver. Sən işitmişdən mahnını? Mən farslardan işitmişəm, yox. Aa. Yox, yox, dinləməmişəm. Səs ver. İstəsəm də onu sinə bilmirəm. Nədim sevgimdən, döyünər bu qəlbimdən. İstəsəm də onu sinə bilmirəm. Deyəcəm, bu mahnı, sən birinci oxuda mahnısı da, mahnı da farklı mahnısı da. Aram-aram, o da, bəli, musiqisi də. Sən özün seçirsən bu mahnıları. Mən özüm seçirəm, hə. Bir-bir axtarıb tapırsan. Hə, bir-bir dinləyirəm. Yox, onları zaten çox dinləyirəm deyə. Amma hiss edirsən ki, bu hitdir də, bunu oxumaq lazımdır. Qulağım çox yaxşıdır, duyumum çox yaxşıdır. Hə, o, yəni, belə qulağı asıram və bilirəm ki, bu mahnı yaxşıdır. Mənə uyur. İzzət uğurlu mahnıdır. Çox gözəl mahnıdır. Çox, çox. Mən Zeynəbdə işitmişəm açığı. Zeynəb, doğrudan mısın? Hə, mən Zeynəb, mən başqa işitməmişdim. Zeynəbdə işitmişdim. Mən nədən mahnını ifa elətdirmişəm efirdə? Bəkən bir Mən onu işitməmişəm. Ola bilərim də təsadüfən rastıma çıxmayıb, amma mən səndə işitmişəm. Amma mahnı eşidən kimi də sevmişəm. Çox qəşəng mahnıdır. Səndə də gözəl. Heç nə yoxdur musiqidə. Çox gözəl bir dənə yeri var. Yəni bugün cəmaatın dilində olan söhbət. Amma sənə bir şey soruşum. Keçən dəfə dedin ki, mən öz sevgilimə əsir etdim də mahnına, sevdiyim insana. Böyük də belə səsköy səbəb oldu sənin o açıqlama. Bu söz də onun davamıydı. Bu söz də onun davamıydı və klip də onun davamıdır ki, artıq mən tənha deyiləm də. Onlayam. Tənha oturduğum yerdə həmən o yerə getmişik, həmən o məkanlara getmişik, eyni klipi təkrar çəkmişik. Sizin gəzdiyiniz yerlərdir. Harada onunla gedib gəzirsinizsə, o da sizinlə çəkmişdəydi. Yox, yox, yox. Aram-aram klipində biz rayonda çəkmişik o klipi və bir də bu Aşıqəm klipini çəkmək üçün Aşıqəm klipini çəkmək üçün bir də getmişik biz həmən yerə, həmən rayona getmişik ki güya belə bir məqsədə ki, artıq ayrı deyiləm, bir yerdə xoşbəxt bir sadəcə həyatımızı yaşayırıq, belə bir şey deməkdir. Belə çəkikçilərə gəndə sənlə gəlir Əmin Aysan? Yox, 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 biz uzaqdan sevirik. Uzaqdan. Bəs belə münasibət, belə də, bilirsən, çox bəsit bir sualdır, amma qısqanclıq olur da təbii ki. Biz uzaqdan sevirik bir-birimizi. Uzaqdan sevirsin. Ya, o nə deməkdir, o bir dənə izah elə onu. Yəni, bir yaxın. Uzaqdan necə olur ki? De, belə olur. Yox, siz, mən bilirəm, təxminə sənə deməksən, yəni, heç bir məsuliyyət daşınmır da qarşındakı insan. O da mı uzaqdan sevmək? Uzaqdan sevməyin bir anlamı olur mənim üçün. Mən bir söz deyim. Yaxından sevmək, bu artıq sənin bu insanla bağlı məsuliyyət daşıdığı göstərir də, yəni, məsuliyyət bilirsiniz də nədir? Bu xanım mənə aiddir, bu bəy mənə aiddir, budur da, yəni, insanlar öz duyğularını... Amma uzaqdan sevmək nə deməkdir, yəni, alınmadı da bizimki, yəni, istəsən, yox, elə deyil. Yox, elə bir şey deyil. Səbəbkarı sırf mənim. Sən sağ ol. O şeyin səbəbi, hə, mənim. Nə səbəb gətirirsən axı, nədir səbəb axı? Nə bilim, səbəblərim var da. Uzaqdan? Efirdə, hə, deyiləsi deyil, amma səbəblərim var. Səbəbsiz heç nə olmur. O da ki, mənim də uzaqdan sevirəm deməyin səbəbi odur ki, səbəbi var uzaqdan sevməyin. Yəni, sən təkliyi mi seçdin?
Hə, təklik seçdim. Hə, istəmirəm. Bundan sonra ömrümün sonuna qədər? Bitti, hə. Bitti? İstəmirəm, heç kimi istəmirəm. İstəyə bilmirəm heç kimi, sevə bilmirəm heç kimi. Heç vaxt, heç zaten vaxt. Zaten sevə bilmirdim. Heç vaxt, heç vaxt. İzlətməmirsiniz deyim, zaten vallahi, mən sevə bilmirdim. 34 yaşım var mənim, mən artıq uşaq da deyiləm və yaşımı da gizlətməyi sevmirəm. Tək ki, Allah bizə, hər birimizə amin, yaşlanmağı amin nəsib eləsin. Amin. Və mənim de 34 yaşım var, inşallah ki, uzun ömür yaşamaq istəyirəm. Və bu yaşıma qədər gənclik sevgisi də olur, uşaqlı sevgisi də olur. Məndə heç bir olmayıb. Yəni, orta məktəb, üzr istəyirəm, orta məktəbdə oxuyanda sanki onda da elə hiss edirsən ki, kimisə sevirsən. Onda da olmayıb. Yəni, mən ümumi sevgidən götürürəm ki, mən sevgi heç bir vaxt, bir çox şeyə sevgi var. Gülü də sevə bilərsən, bu şəhəri də sevə bilərsən, insanları da. Mən sadəcə bir sevgi bilmişəm, o da ana sevgisi. O sevgi Allah bütün analara sağlam can versin, ölənlərə də rəhmət diləyirəm buradan. Və heç vaxt heç kimi sevməmişəm. İstəməmişəm sevim kimisə. İstəməmişəm kimisə sevim. O kişi qadın sevgisini özümə həmişə bağlamışam. Çünki o qədər anamın sevgisi məndə çox güclü olub ki, bütün sevginin qarşısını alıb məndə. Mən ondan başqa heç nəyi sevmirdim. Gül nədir, gülü də sevmirdim mən. O qədər. Bütün sevgini hamısını anamda cəmləşdirmişdim. Və özüm də hər gün... Bəlkə də nəmin dəli deyərlər insanlara mənə. Danışanda da deyirdim ki, Allahım, biraz anama qarşı olan sevgimi azalt. Aşırı dərəcədə çox sevirəm. Bu insan yatırdı, mən yatmırdım, belə deyanırdım, görürüm, bu nəfəs alır yoxsa yox. Yəni, bu psixoloji olaraq da, artıq bəlkə sevgi də deyil, bilmirəm bu nə, bu dəhşət bağlılığı idi. Yəni, heç vaxt heç kimi sevməmişəm. O sevgi qapısı da ümumi özüm özümə bağlamışdım. Və qısa bir də olsa yaşadım onu. Bilmirəm, indi sevgi oydu, yoxsa yox, mən deyirlər oydu sevgi. Məsələn, sən etiraf elədin də buradan və sən bilirdin ki, bu böyük söz söhbətə səbəb olacaq. Sizin qədər son vaxtda efirdə olan yoxdur. Yəni, siz çox efirdə olursunuz, bəli, maşallah. Amma bir şey deyim, bilirdin ki, bu gündəmdə olacaq bu söz. Sən bunu dedin və sən bilirdin, bu başlıq olacaq, bu gündəmdə olacaq bu söz. Eşitdim o insan sənin o etirafını efirdən? Bildin mi sən? Bildi ona ünvanlanıb. Sevindi, kədərləndi, sevindi. Və ondan sonra gəldi həyatıma, ondan sonra mən dedim ki, sən düz deyilmişsən, biz uzaqdan sevək bir-birimizi. Nəyi gördün o sözü dedin? Nə bilim. Səbəbləri var da, yəqin ki. Yenə də yola saldın, dedin. Nə bilim, mən bəzən fərqli-fərqli hekayələr var, başqasının həyatı ilə bağlı nə bir söz söyləmək düzgün deyil, nə birisi nəsə fikir bildirmək düzgün deyil. Bu bambaşqa söhbətlərdir, amma sən onu buradan etiraf eləyəndə böyük səskiyə səbəb olmuşdu. Oldu və inşallah ki, həyatın... Hər sevən qovuşmur ki, mən də onlardan biri. Aydın məsələdir, amma sən bilir deyək də, şuur altına bunu yerləşdirmirsən və sən bundan böyük zövq alırsan. Mən bunu hiss edirəm. Sən zövq alırsan bundan alazını. Danışdıqca da hiss edirəm, bir görürsən. Yox, sadəcə artıq gülərək qarşılayıram hər bir şeyi. Aydın da, çox sağ olun, təşəkkür edirəm. İzzət, bu nəsə qəliz məsələ idi. Çox, çox. Hörmət tamaşaçılar, mən indi istərdim ki, qısaca sponsorumuz haqqında danışım, sonra ansamblumuzu salamlayırıq və Etibar Qasımoğlu sazdadır. Etibar, xoş gəldiniz. Səyyad Qarabağlı, Qarmonda, Səyyad Məlim, xoş gəlmişsiniz. Ələskər Məhmədov Nağaradadır. Əskər müəllim, Riyad Əliyev Qoşan Ağarada və sintizator Rıza belə qanlı idi və sintizator Ruslan Hikmət oğludur. Xoş gəlmişsiniz Ruslan sizdə. Belə qanlı Rıza, neçə yaşınız var? 16, maşallah olsun. Neçə yaşından ifa edirsən? 4 ildir. Uğurlu olsun. Beləliklə, mən tamaşaçılar, mən istərdim ki... Sponsorumuz haqqında danışım. Kontaktom bilirsiniz ki, Yenilər Rəfəsəndə çox da böyük kampaniyalara start verdi. Və yanvarın 14-dünə də kontakta gedin və nağda alışda 50%-dəki indirimlərdən faydalana bilərsiniz. Hissəli alışda isə ilkin ödənişsiz olmaqla smartfon və notebooklara 12 faizsiz, smartfon saatlar və qulaqlıqlara 18 faizsiz, televizorlar, məişə texnikası, ev tekstili, qabqacağı 18 ay, mebellərə isə 24 faizsiz və komissiyasız təkliflər var. Ətraflı ulduz 60-60 və kontakt.az saytından məlumatları əldə edə bilərsiniz. Abşeron Ticaret Mərkəzi isə
evə nəsə lazımdırsa mütləq Abşeron Ticaret Mərkəzinə gedin və Abşeron Ticaret Mərkəzində tekstildən tikinti materiallarına qədər ofis mebellərinə, ev və bağ mebellərinə, xırdavatdan elektronikaya qədər sizə lazım olacaq hər şeyin inanılmaz qiymətlərlə buradan əldə edə bilərsiniz. Evin üçün hər şey şuar da belədir. Ünvan Rifətən dairəsi yanı Xocasən yolu 57-dir. Beta çayı keyfiyyətən büdcəyə qənaət etməlidir və ona görə də digər çay qutuları betadan uzun olsa da beta çayı daha ağır gəlir. Ağır çəki boydan qat-qat sərfəlidir. Çay alanda isə mütləq çəkiyə baxın, beta çayı qutuya yox, çəkiyə baxmanızı tövsiyə edir. Reproduktiv sağlamlıq mərkəzi uzman doktor Öndər Tulumbacı sonsuzluqdan əziyyət çəkirsinizsə, uzun illər övlad sahibi olmaq istəyirsinizsə, Öndər Tulumbacının qəbuluna gedir. Öndər bəy ümumiyyətlə bu mövzuda ən peşəkar həkimlərdən biridir. Ölkə xaricindən Öndər Tulumbacının qəbuluna düşmək üçün gəlirlər. Və Öndər bəy bilirsiniz ki, xəstələri Bakının kənarlarında şəhərlərdə də qəbul edir. Bu dəfə Gəncəyə ayın 21-i bütün heyətlə gələcək və Gəncənin yanında, yaxınlığında başqa şəhərlərdən, rayonlardan gələ bilərsiniz. Ayın 21-i Öndər bəyin qəbuluna. 051-970-4050 nömrəsi isə əlaqə nömrəsidir. Və biz davam edirik. İstərdim ki, neçə dəqiqəmiz qaldı? Aha, bu zaman çərçivəsində mən istərdim bir sual verəcəm İzzət. Biz təbii ki, başlayanda səni təqdim edənə mən həmişə elə təqdim edirəm. Çünki yaddaşım da elə qalıb. Sağ olasın. Bir gün idi və o bir gündə parlayan ulduzlar da yəni və gündəmdə çox sevilmək, həqiqətən o ulduzluğu həm yaşamısan, həm o ulduzluqda, belə deyim də, o coşku, o sənə qarşı olan tamaşaçıların, fərəstişkarların sevgisi hamısını görən bir insansan. O vaxtlarda Instagram yoxdur ki, oradan bir də məktub yazsınlar, o tez unudular. Amma bir var ki, yazasan, göndərəsən, gətirəsən, nə bilim. Bir dəfə heç unutmaram, çox dəyərli sənətkar Nisa Qasımova, Nisa xanım, Allah sizə can sağlığı versin. Allah can sağlığı versin. Var olasınız, Allah sizi qorusun. Bilirsiniz ki, sənətinizə, şəxsiyyətinizə nə qədər böyük sevgim var. Bir dəfə Ulduz Oldun verilişi hazırlamışım Nisa xanımla bağlı və mən onda Ulduz Oldun verilişində qonağın fərəstişkarlarını çağırırdım. Yalnız tamaşaçılar fərəstişkarlar idi. Nisa xanımın da nə qədər fərəstişkarı vardı, tapmışdıq, elan edirdik, gəlmişdilər. Nisa xanım gəldi belə səhnə, o kadrları tapacağım, bir gün göstərərəm. Onda başa düşmürdüm Nisa xanım nə deyir, niyə belə deyir, niyə elə dedi ki Nisa xanım. Dedi ki, mənim o qədər fərəstişkarlarım var idi, mənim illərlə. Hanı onlar? Siz həqiqətən də dedi, bugün belə qəribi ifadə işlətdi orada. Mən dedim, niyə elə deyir ki, indi bugün bu... Nisa xanımın indi də fərəstişkarı çoxdur. Çoxdur, amma... Bizdə səhnə alır, Allah səhnədə... Yarım saat ərzində o xanım oxuyur. Bilirəm, hara geçsə coşku var. Yox, coşku nədir, bizə neynirlər? Bəli, amma indi gəl belə deyək də, o izdihamı yaşayan bir insandır. Mən bir başqa bildim də nə demək istəyirəm. Sən bugün, amma səmimi danışaq da, o izdihamı istəyirdi ürəyin, yaşamaq istəyirsən, konsert istəyirsən edəsən və yaxud da ki, hər hansısa böyük bir layihə etmək istəyərsən, düşünürsən mi vaxtda? Mən ən sonuncu konsertim olub 2016-cı ildə. 16? 16-dan bu yana böyük konsert verməmişim. Filmlər çəkdim, konsertdən biraz uzaqlaşdım. 2016-cı ildə ən böyük konsertim olub Yaşıl Teatrda. Sentyabrın 18-i musiqi günündə, Üzeyir Hacıbəylinin doğum günündə. Belə bir möhtəşəm konsert. Ondan qabaqçı konsertim olub Heydər Əlvadın Sarayda, nə bilim, Şəhriyar Mədən Mərkəzlərində, dəfələrlə, Filarmoniyada, nə bilim, Musiqi Teatrıda, orada, burada çox konsertlər olub. Ən sonuncu konsertim olub 2016-da Yaşıl Teatrda. Ondan bu yana konsertim olmayıb. Mən sonra böyük bir layihə, böyük bir konsert hazırladıq Hüseyin Klarnet ifaçısı. Allah şahidində, canasında şahidi yanındalar. Bizim Hüseyin, Məhməd oğlu. Biz onunla 3 ay, 3 ay müddətində gözəl bir konsert proqramı hazırladıq. Artıq konsertin də hər bir şeyə, sonra pandemiya düşdü. Pandemiya düşdü, bilirsiniz də pandemiyada da çox çətin bir dönəm oldu. Və çətinlikdən də əlavə, hamı qırıldı, hamı həvəsdən düşdü. Bizən 90% musiqiçilər, Nə musiqiçiləri? İnsanlar qırıldı. Mən sənə bir şey deyim, amma bunu bilməm deyəmiyorsa yox. Son vaxtda qəribə bir davranış görürəm bəzi insanlarda. Özümə bir sənə nəyə təsəlli edirəm? Deyirəm ki, pandemiyadan sonra belə oldu, belə deyildi. O bir maraqlı bir təsəlli yaranıb məndə. Hər şey dəyişdi elə bir. Hər şey dəyişdi. Adiləşdi də, yəni... Çox adiləşdi.
tamam. Həm də bir də bilirsən də biz elə mən elə mən sənətkar deyən bə üzr istəyirəm, sənətkar deyirəm, amma mən həqiqətən də bu sözü deməyə layiqam, bu sözü özüm üçün deməyə. Mən 91-ci ildən efirdəyəm də. 91-dən çıxan gündən bu günəcən mən şükürlər olsun ki, özümü qoruyub saxlaya bilmişəm. Bu indi var 1 il, 2 il, 3 il gəlir, gedir, itir, batır, yoxa çıxır, nə bilim nə. Lalə Məmmədovan bir sözü varmış, mənim üçün digər qarışqa kimi şeydir, həmişə işdir. Yəni mən çalışmışam ki, həmişə o şeyi saxlayam da, o ab-havanı, o insanlara qarşı olan, mənim insanlara, insanların mənə qarşı olan ab-havasını saxlayım. Amma dəyişimə qalanda, həddindən yer göy qədər hər şey dəyişdi. Amma bu səndən bir etiraf istəyəcəm. Biz indi reklam fasiləsinə bağlanmalıyıq. Heç bir zaman bunu İzzət Bağırovdan soruşmamışam. Amma sən istəsən cavab verərsən, istəməsən yox təbii ki. Zamanında qarşını tutan məşhurlar olubmu? Məşhur deyəndə siz müğənniləyə nəzərdə tutursunuz, başqa... yoxsa ümumiyyətlə tanınmış insanlar nəzərdə? Tanınmış insan, məşhur insan. Tanınmış insan olub, amma müğənni yox. Müğənni yox, hə? Müğənni deyəməzdim, çünki o müğənninin mənim qarşımı tutması mənim üçün xırda bir şeydi. Aha. Cılız bir şeydi mənim üçün, mən onunla... O mənim fikirləşim ki, ayda, bu mənim qabağımı kəsdi, bu belə elədi, yox. Aha. Amma tanınmış insanlar var ki, məsəl üçün sözü keçər, sözü keçərli, sözünün gücü olan adamlar. Olub ki, məsəl üçün, yoxsa onlar olmasaydı, mən bugünləri nə əməklər, xalqı da çoxdan almışdım. Yəni, çox şeylər var, çox nüanslar var, elə insanlar var ki, onlar çalışırlar ki, sən... Amma mənim üçün bir dənə şey var da, Nalə xanım, bax, mən, bax, bugün Zeynəb görür də, görür, bir yerdə, o toylarda görüşürük, bizim bir səhnəmiz var ki, bərabər bir yerdə səhnə paylaşırıq, tez-tez bir-birini görürük və bugün mənə, ki, mən səhnəyə çıxandı ki, ya, aparıcı deyəndi ki, İkinci zıya çatmamış ki, acamaqdan ki, qışqırıq səsi çıxır, ha. Hamı ki, gəlir səhnənin qabağında, o duru telefonlar ki, çıxadır, hamısı can atır sən. O mənim üçün beş qat ada layiq bir şeydir. Yəni, o sevgi, o istəyi, bugün məni harasa, bütün günü, mən bütün günə ki, işləyirəmsə, mənə harasa dəvət edirlərsə, çağırırlarsa, yəni, bu Allah bir kəsi ucalmağını istəyəndə istəyir, küllü aləm yığılsın, gəlsin, onu əgər Allah ucaltmaq istəyirsə, onu heç kim yıxa bilməz. Çünki hər şey məxsus, Allaha məxsusdur. Yox, əgər Allah səni yıxmaq istəyirsə, küllü aləm yıxılıb gələ gəsəni qaldıra, mümkündür. Allah yıxmaq istəyirsə, yıxacaq. Özüm mən də həmişə edirəm, mənə başıma gələn hadisələr nəsə olursa, bir şeyə verəndə mən oturub demirəm, ay da, bu niyə belə oldu, mən bu... Deyirəm, Allah belə istəyirdi. Belə istəyirdi və onun sonunu gözləmək lazımdır. Əgər bir şey, bizə Allah, Nalə xanım, heç vaxt heç bir bəndəsinə çəkib bilməyəcəyə qədər yük yükləməz. Əgər çəkib bilmiriksə, o bizim problemimizdir. Əgər biz o yükü daşıya bilmiriksə, o artıq problem bizdədir. Yəni, bacarmadıq, hə. Bizdədir, zəiflik bizdədir. Çünki Allah o qədər mərhəmətlidir ki... Bir sual verin, bilmirəm indi bu sual səni... Kişi sənətçilər üçün çətindir səhnədə, yoxsa xanım sənətçilər üçün çətindir səhnədə? Sən necə fikirləşirsən? Bu, hər iki cinsə aiddir çətindir. İstir kişi olsun, istir xanım. Xanım da var ki, məsəl üçün, görürsən, çox çalışır ki, öz stoyka saxlasın özünü, hər kəslə çalışır ki, məsafəli olsun, hər yerə getməsin, hər çağırılan yerdə olmasın, hər kəs bunu istədiyi kimi... Çağıtdırmasın ora-bıra və o xanımlar üçün çətindir. Çünki o keşməkəşli həyat cığır olur da, keşməkəşli, əziyyətdir, çətinliklə. Amma adam da var ki, məsəl üçün, çox hasant bir şeydə hər şey əldə edir. Mən amma bilsən həmişə nə düşünürəm? O kişi də aiddir, xanıma da aiddir. Bəzən elə olur ki, yəni mən bunu bilirlər də, istidadı varsa, mütləq onu efirə dəvət eləmişəm, eləyəcəm də, hələ hər şey irəlidədir, nanəli də davam edəcək, inşallah, hürmətli tamaşaçılar. İnşallah. Amma bir məsələ var. Bilirsən necə, bax, Azərbaycan bir kişinin xarakteri var da, bir duruşu var, düzdürmü? O gedib haradasa, məni çağır deməz efirə və yaxud da ki, istəmirəm ki, öz onun xarakterində nəsə, istəmirəm, məndə də o var ki, istəmirəm. Qurur deyiləm, qurur, amma onu başqa ona görə deyiləm ki, mənə elə gəlir ki, hər iki tərəf üçün çox çətindir, sən düz deyirsən, o biraz xarakterə, şəxsiyyətə filan bunlar bağlıdır. Şəxsiyyət doğru aiddir, xasiyyət doğru aiddir, adam var ki, məsəl üçün onu istəyirlər xasiyyəti, elə pis xasiyyətdir, sən Allah o xasiyyəti. Xasiyyətinə görə insan özü öz qabağını kəsib. Özü özünə mani olub. Xasiyyəti, buna elə bir xasiyyəti var ki, adamın özü özünə maniyə yaradır. Biz anlayırıq, var elə insanlar. Yəni, halbuki onun bir dənə yumşaq xasiyyəti olsa,
gözəl bir insan olsa, Hı. gözəl qəlbli, şirin dili olsa, o bəlkə də haraları fəth eləyərdi. Amma yoxdur da bu adamda, o yoxdur da. Mən bir etiraf edeyim. Məsələn, olub da biz təzə-təzə başlayanda kiminləsə müsahibə almaq, sən də və yaxud da ki, nə, sən dediyin kimi o qədər o belə o aqressiv... Hatta sən istəmiş ondan müsahibə alasın. Yox, çəkinirsən ki, birdən olub, zamanında olub, zamanında olub. Amma sonra zaman keçdikcə başa düşürsən ki, axı bəzən, bunu da deyim də, sənin sənətindən, işindən, heç bir xəbəri olmayan olub da, gəlir nəsə bir sual verməksin, o da başlayır. Başqa bir şeydir. Hə. Bax, onlar tamam bambaşqa mövzulardır. Siz indi oxuyacaqsınız. Mən bizim əzizimiz. İkimizin də əzizidir. Çünki həqiqətən də mən bilirəm ki, Nanə xanım da o insanı çox istəyir, çox gözəl. Adam yaxşı adamdır da. Xasiyyətdən danışırdı da bayaqları. İnsan olaraq adam nə qədər yaxşı adam ola bilər. O qədər bəstəkar olasan, o cür gözəl insan olasan. Sadə olasan. Adəcə bir dənə məclisə mənə çağırır, bir toya. Tutaq ki, xalası qızın toyudur, məsələn. Ay Allah, o mənə bir dənə leksiya yazacaq əvvəlcədən. Utana, çəkinə. Sonra mən onu bir sənə yazdıram. Deyirəm, bunlar, Göhər, bu nəyə lazım idi? İzzət qurban oldu. Dəyərli sənətkar, Göhər Əsənzadə. Salamlayırıq Biri-birindən peç atmaq olar. Bəli, hamısı imzalı nəğmələrdir. Avroviziya müsabiqəsində ilk azərbaycanlılar gedəndə, bizim orada təmsil edəndə, bizim əzizlərimiz Samir və Elnura. Onun yazdığı son musiqimiz var. Aha. Həyat belədir. Həyat belədir. Həyat belədir. Mən eşitmişdim o mahnı. Məhz Göhər xanımın ifasında. Təşəkkür edirəm. Hə, Göhər onu sənə göstərmişdi. Səni sevəndə sevdim izinsiz Bəlkə də ömrünə gəldim yersiz İndisə gedirəm səssiz səmirsiz Nə əvvəli bəllidir, nə sonu bəllidir Günah yox ki səndə, həyat belədir Sənə ümidimi xatirə qoyaraq Qəlbimi dərindən Yaralayaraq gedirəm Hər şeyi anlayaraq Nə əvvəli bəllidir Nə sonu bəllidir Günah yox ki səndə Həyat belədir Həyat belədir Yaralanan belə Doğulmayıb hələ Düzənmi pozan Sualla doludur Həyat bir oyundur Mənsə uduzam Sonluğu bu imiş Demək belə yazıb Taleyi yazam Həyat ferman vermiş Nə mələm səbəb Nə sən günahkarsan Yaralanan belə doğulmayıb hələ Güzəlmi pozan Sualla doludur Həyat bir oyundur Mənsə uduzan Sonluğu bu imiş Demək belə yazıb Taleyi yazan Həyat ferman vermiş Mənəm səbəb nə sən günah yarsan Səni sevəndə sevdim izinsiz Bəlkə də ömrünə gəldim yersiz İndisə gedirəm səssiz səmirsiz Nə əvvəli bəllidir, nə sonu bəllidir Günah yox ki səndə, həyat belədir
Sənə ümidimi xatirə qoyaraq Qəlbimi dərindən yaralayaraq Gedirəm, gedirəm Hər şeyi anlayaraq Nə əvvəli bəllidir Nə sonu bəllidir Günah yox ki səndə Həyat belədir Həyat belədir Hele düzen mi pozan Sualla doludur Hayat bir oyundur Mense uduzan Sonluğu bu imiş Demek böyle yazıp Taleyi yazan Hayat ferman vermiş Mənəm səbəb nə sən günahkarsan Yaralandan belə Doğulmayıb hələ Güzəl bir pozan Sualla doludur Həyat bir oyundur Mənsə uduzan Sonluğu bu imiş Demek böyle yazıp taleyi yazan Hayat ferman vermiş Mənəm səbəb nə sən günahkarsan Mən sənin bu mahnına Gövhər Həsənzadə xanım yazdığı bir nəğmə ilə cavab vermək istəyirəm. İcazə verirsən? Əlbəttə ki. Sən məni sevirsən, buna əminəm. Buyurun.
Hörmətli tamaşaçılar, mən qısaca sorumuz haqqında danışım. Sonra isə şəhərdə sorğumuz var. 90-cı illərin nəğmələrini seçim edib tamaşaçılarımız, yoxsa bugün gündəmdə olan nəğmələrə bu haqda bir maraqlı sorğumuz var. Ülvi sorğunu hazırlayıb və mən istərdim ki, indi sponsorlarımız haqqında danışaq. Beləliklə Kontaktom baş sponsorumuz, Kontaktomda nağıl kimi bir belə deyək də kampaniyalar davam edir və yanvarın 14-nə dək Kontakta gedin və nağd alışı 50%-ə dək endirimlərdən faydalanın. İstəli alışda isə ilkin ödənişsiz olmaqla smartfon və notebookları 12% faizsiz, smart saatlar və qulaqlıqlara 18% faizsiz, televizorlar, məişət texnikası, ev tekstili, qapı qacağa 18%, mebellər isə 24% faizsiz və komissiyası təkliflər var. Ətraflı ulduz 60-60 nömrəsi və ya kontakt.az saytından məlumatları əldə edə bilərsiniz. Abşeron Ticaret Mərkəzi evə nəsə lazımdırsa qəti özünüzü yormayın. Abşeron Ticaret Mərkəzinə gedin, tekstildən tikinti materiallarına, ofis mebellərinə və ev bağ mebelinə qədər. Yəni bir sözlə ev, bağ, ofislə bağlı nə kimi alış-verişiniz varsa Abşeron Ticaret Mərkəzinə gedə bilərsiniz və Rüfətan dairəsi Xocasən yolu 57-də yerləşir. Müraciət edin. Veta keyfiyyət təmini büdcəyə qənaət etmək deməkdir. Ümumiyyətlə çay alanda çəkiyə baxın. Boyuna, yəni qutunun boyuna aldanmayın, çay alanda mütləq çəkiyə baxmanızı tövsiyə edir Beta çay. Daha sonra isə mən istərdim indi kardiyoloq aritmolog Günay Rəhimov haqqında danışım. Azərbaycan ürək damar sistemi xəstəlikləri üzrə dünyada ön sıralardadır. Qəflətli ölümlərin ən böyük səbəbi isə aritmiyalardır. Aritmiyaların müayinəsi. Müasir standartlarla müalicəsi üçün aritmologiya bölümünə müraciət etsəz, baş verə biləcək ağrılaşmalardan, fəsadlardan qurtula bilərsiniz. Günay Rəhimova hər dəfə bizim verilişimizə gələndə bu haqqda daha geniş məlumat verir. Mən düşünürəm ki, gələn günlərdə, növbəti günlərdə də bizim qonağımız olar. Ürəklə, kardiyoloji belə deyək də, mövzu ilə bağlı bütün suallarımızı cavablandırır. Və bölüm tərəfindən aritmiyalardan bir dəfəlik azad olmaq üçün ablasiya solundan istifadə olunur. Həmçinin ürəyin yığılma gücünü artıran və qəflətə ölümlərin qarşısını alması üçün cihaz implantlar dəri altına yerləşdirir. Çox aktual bir mövzudur və əlaqə nömrəsi 055-911-0028. Gəncədə isə 055-911-0828 nömrəsinə müraciət edə bilərsiniz. Reproduksiya sağlamlıq mərkəzi Öndər Tulum bacı, sonsuzluğundan əziyyət çəkirsiniz. Uzun illər övlad sahibi olmaq istəyirsinizsə, Öndər Tulum bacı komandası ilə bərabər reproduksiya sağlamlıq mərkəzi sizə zamanında məhz sonsuzluğa bağlı ən düzgün diaqnozu qoyulacaq. Sizə ehtiyac varsa müalicə olunursunuz, ehtiyac yoxdursa deyirlər hələ zaman var. Yəni mən dəfələrlə olub ki, bizim ətrafımızda da xəstələr olub göndərmişik, ehtiyac yoxdursa müalicəyə, müalicə olmur. Bəzən o qədər yanlış müalicələrin qurbanları olur ki, xəstələr Allah qorusun. Odur ki, yaxşı həkimə müraciət edin və ayın 21-i Öndər və Gəncədə xəstələri qəbul edəcək. 051-970-4050 nömrəsi isə əlaqə nömrəsidir. Və bizim şəhərdə sorğumuz var. Gəlin, baxaq sorğuya. Bu gün mahnılardan danışırıq. Son zamanlar trend olan mahnılar, yoxsa 90-cı illərdə xalqın dilində əzbər olan mahnılar. Baxaq görək, tamaşaçılar hansını seçir. Salam, hər vaxtınız xeyir. Sizcə 90-cı illərin musiqiləri daha keyfiyyətlidir, yoxsa müasir dövrün? 90-cı illərdə də məşhur olmuş Aygün Kazımovanın mahnılarını hələ də dinləyirəm. Yəni, məncə 90-cı illər. Məncə 90-cı illərin mahnıları daha mənalıdır, əlbəttə ki. Müasir dövrdə yəni o qədər də qulaq asdığım mahnılar yoxdur. Əlbəttə ki, 90-cı illər. Mən o dövrlə dinləyirəm, bu dövrlə dinləyirəm. 90-cı illər mahnıları. Müasir dövrün trendi. Kimlərə qulaq asdınız müasir dövrdən? Aysin İsmailovaya. Və Zeynəb əsənin? Qulaq asıram. Nə demək istəyirsiniz buradan Zeynəb xanıma, bu gün qonağımız? Sənətində uğurlar arzulayıram inşallah. Yeni ildə yeni mahnılar çıxaraq. 90-ın əlbəttə. Azərbaycan üçün 90-cı illər. 90-cı illər. 90-cı illəri sənətkarlarım. I love Aygün Qasimov, Royal. Royal. I love Royal, I love Murad Arif, Zamik. Yes, thank you brother. İnsanın yaşı artdıqca düşünürəm ki, 90-cı illərin mahnılarına daha çox. Əlbəttə ki, 90-cı illər. 90-cı illəri. Hamısına. 90-cı illər. Bəs siz hansını seçərdiniz? Cavabınızı 7 tamın Instagram səhifəsində gözləyirəm. Görürsən mi? Amma fərqli-fərqli, bir təşəkkür edirəm, burada da lazım bildiyim. Yaş fərqləri var idi insanların, amma hamısı 90-cı illərdir. Qəribə idi, gənclər də var idi, yaş fərqi olanlar da var idi, amma 90-cı... Amma 90-cı illər indi, mən bilmirəm... Təxminən deyil 90-cı illər, əvvəlki nəvələrdən gedirsə. 90-dan o yana nəzərdə tutmuşam, bilmirəm, yoxsa 90-dan bu yana... Bu yana, pis tərəfə. Pis tərəfə, 90-dan bu yana, hə də 90-dan 2000-ə qədər çox bir dənə belə əstəkarlar da cuşa gəlmişdi, belə hamısı belə elə
qaymaq şeylər yazılırdı. Sən neçinci ildə tanınmısan? Mən 91-dən efirdəyəm. 91-ci il idi o veriliş efirə gedəndə. 91-də 91-ci il yay fəsli idi özdə hə? 97-də 91-ci ildə 7-17 müsabiqəsi efirə çıxdı. Yay fəsli idi. Səhv etmirəmsə, hə. İndi nə qədər yadımdadır? Səhv etmirəmsə, bəli, düzdür, hə. Efirə gedəndə o mənim yadımdadır. Çıxan günü gecə, axşam səhər Ruji küçədə hamısı da Çox məşhur, çox. Ümumiyyətlə, tamaşaçılar, mən istəyirəm zamandan faydalanaq biz. Belə eləyək. Zeynəb, sizin nəğmənizi eşidirik. Daha sonra İzzətin lifasında bir nəğmə eşidərik. Buyurun. Təşəkkür edirik. Çox sağ ol. Ekskluziv idi. İlk dəfə idi ifa edirdiniz. Uğurlu olsun. İzzət Nazlı Mələk mahnın olacaq indi. Var, hə. Bəli. Sinifanızı işidək. Vaxt var. Ona görə istəyirəm. Çox, bir də İzzəti mən bir ildən sonra görərəm. Sənə qurban. Var olasan. Bir ildən bir görüşürük biz onsuz da. Sən haçan çağırırsan, sənin qulluğunda bilsən ki, hazıram. Mən sənə söz verdim, gəlirəm. Yaxşı. Çox sağ ol. Çox sağ ol.
Çox sağ ol. Və hörmətli tamaşaçılar, mənim təşəkkürlərim var. Bizim deməli təşəkkür. İdə parfümeriyam və İdənin 150-dən çox yeni kolleksiyası var və İdənin 150-dən çox çeşidi var, bilirsiniz bunu. Və bu gün İdə parfümdən qonaqlarımıza Bilyoner adlandırdığı yeni kolleksiyadan xüsusi ətirlər göndərib və qonaqlarımız da baxarlar. İnşallah bəyənərsiniz. Və biz təşəkkürümüz Ləzzətdən İradə xanımdır. İradə xanım, uzun illərdir bərabər çalışırıq. İradə xanım Ləzzət hamı tanıyır, Şirniyyat evini, kulinariya evini. Şirniyyat evi deyir, yəni orada yeməklər də hazırlanır və hamısı çox steril və çox təmiz. Və mən istərdim, bizim burada dəyərli musiqiçilər gəliblər və sizin bir gözəl ifanızı eşidək. Buyurun, söz sizdədir. Sağ olun. Hörmətli tamaşaçılar, bizim artıq verilişimiz yekunlaşır. Mənim sizə təşəkkürlərim var. Təşəkkürüm isə bizə də verilişi hazırlayanlar var. Çox zəhmət çəkirlər və Sura Hüseyin, mənim əziz Suram imzası hər zaman sevilən, seçilən Sura Hüseyin imzası. Uzun zaman nə qədər planlasam əvvəlki illərdə səninlə çalışmaq bu il bizə nəsib oldu və nə qədər gözəl və hamı hər gün soruşur. Bugün burada nə qədər soruşublar ki, səni kim makyaj edir? Sura Hüseyin çox məşhur olan bir bizim make-up ustamızdır və saça görə bizim istedadlı uzun saç kamiləmizə təşəkkürümüzü bilirik. İzzət, Allah sizə can sağlığı versin. Çox sağ olun. Hər zaman səhnədə olasınız. Sizi bayaq ifa eləyəndə mən dedim ki, İzzət bir dənədir. Yəni, sağ olasın. İzzət bağırıb. Yəni, sağ, bunu, çox sağ olun. Yəni 33 il deyirsən. Təşəkkür İnşallah bütün arzuların həyata keçsin. Ailə dəsas xoşbəxtliyim var. Hı. Özəl ailəm var. Allah balalarını saxlasın. Çox sağ olun. Və aram aram. Gözəl bir mahnıdır. Mən çox sevirəm bu mahnını. Rica edirik. Aferin sizler için.
da seni unuturam. Sen ardasan, ben ardayam.